Göygöl şəhərində zəlzələ qeydə alınıb. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Zəlzələ episentrdə və ətraf yaxın rayonlarda 3 bala qədər hiss olunub. Səhər saatlarında Gəncədə isə 3,2 magnitudalı zəlzələ olub. Zəlzələnin ocağı 14 kilometr dərinlikdə yerləşib. Qeyd edək ki, yeraltı təkanlar saat 10:25-də Tovuz stansiyasından 29 kilometr şimal-şərqdə qeydə alınıb. Bəhlədə yaşayırıq deyə, bəhlə yerində. Ona görə ki, vəbşə hiss eləmədik. Heç evdəkilər deyib, uşaq balaca nəvəmdət var. Deyərdik ki, o pastanı pis edir naxır. Deyərdik, baxma, zərzəli oldu nəsədə. Amma indi günləri heç bir şey. Hər şey qaydasındadır. Biz evdə idik, yəni hiss elədik. Həqiqətən də zərzələ güclü olmasa da, evdəki əşyaların belə deyək, silkələnməsinə səbəb oldu. Təbii ki, evdə bir balaca panika yarandı, ancaq o qədər də görünür ki, yəni ciddi zəlzələ deyildi. Və həm qohumdan, həm dostumuzdan, həm ətrafımızdan aldığımız məlumata görə hələ ki, Gəncədə zəlzələ ilə bağlı hər hansı bir ciddi dağıntı, tələfat və digər yaralanma hadisələri qeydə alınmayıb.